Son dəqiqə xəbər gəldi. Bazar günü 15 erməni Kəlbəcərdə yerləşən Xudavəng monastırını ziyarət edib. Publika nöqtəz xəbər verir ki, bu barədə bazar ertəsi Rusiya Müdafiə Nazirliyi Mətbuat Xidməti məlumat yayıb. Zəvvarların Rusiya sülh məramları müşahidi ilə kompleksin ərazisinə buraxıldığı qeyd olunur. Təhlükəsizliyi təmin etmək üçün Rusiya sülh məramlı kontingentinin müşahidə məntəqələrindən biri memarlıq kompleksinin yaxınlığında yerləşib qeyd edək ki, Xudavəngə giriş yalnız Azərbaycan icazəsi ilə həyata keçirilə bilər. Daha bir hərbiçimizin şəhid xəbəri gəldi. Vətən müharibəsində itkin düşən daha bir hərbiçimizin ailəsinə şəhid xəbəri verilib. Publika nöqtəz xəbər verir ki, bu barədə Telegram kanalları məlumat yayıb. Bildirilib ki, sözügedən hərbiçi kiçik Çavuş Quliyev Əkbər Güləhməd oğludur. Allah rəhmət eləsin. Türkiyənin Azərbaycandakı səfirliyin keçmiş hərbi ateşçisi istifada olan General Mayor Yücel Karauz video müsahibə verib. Pravda nöqtəz xəbər verir ki, Yücel Karauz Azərbaycan ordusunun 44 günlük müharibəsinin pərdə arxası məqamlarından, yəni nəsil müharibələr tarixində imza atdığı itkilərdən danışıb. İstefa olan general deyib ki, Azərbaycan ordusunun qısa müddətdə qazandığı qələbəsinin arxasında 4 amil xüsusi rol oynayıb. Türkiyəli general Ermənistanda bəzi revanşetlərin Qarabağda müharibəyə yenidən cəhd edərək Azərbaycanın hansı adımlar ata biləcəyini də dilə gətirib. Qeyd edək ki, Yücel Karauz Ağdamın Mərzili kəndində fəaliyyət təbaşlayan və ateşkəsin pozulması hallarına nəzarət edəcək, Türkiyə və Rusiya hərbiçilərinin birgə monitorik mərkəzindəki fəaliyyətləri ilə bağlı bəzi detalları açıqlayıb. Keçmiş hərbi ateşkəsin Qarabağda yeni müharibə təhlükəsi NATO və Varşava paktı formatında modernizə edilmiş ordumuzun gələcəkdəki hərbi imkanlarını dəyişdirilməsi ilə bağlı fikirləri də yaxından tanış olmaq istəyirsinizsə, video müsahibəmizi izləyərsiniz.